Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi tərəfindən keçirilən Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 6-cı qrant müsabiqəsində qalib olmuş sağlamlıq imkanları məhdud uşaqlar üçün sağlam psixoloji mühit yaratmaq məqsədi ilə müəllim, valideyn və şagird arasındakı münasibətlərin tənzimlənməsi layihəsi əsasında təşkil olunacaq Biz Birlikdə Güclüyü adlı dəstək təlimləri 2 dekabr 2022-ci tarixdən etibarən başlayıb 10 həftə ərzində davam edəcək. Bu dövr ərzində təlimçilər tərəfindən inklüziv təhsil və onun mahiyyəti, şagird, müəllim və valideyn üçbucağı eyni zamanda sinif pillələri artdıqca sağlamlıq imkanları məhdud uşaqlarla digər şagirdlər arasındakı əlaqə prinsiplərinin pozulması nəticəsində şagirdlərin qarşılaşdığı psixoloji problemlərin aradan qaldırılması, xüsusi qayğıya ehtiyacı olan uşaqların cəmiyyətə inteqrasiyası, onlarda özünü ifadə bacarıqlarının formalaşdırılması, ünsiyyət və kollektivə adaptasiya bacarıqlarının daha da inkişaf etdirilməsi məqsədilə təlimlər keçiriləcək. Təlimlərin sonunda fərqlənən iştirakçılara sertifikat təqdim olunacaq.